Buyur koşalım. Saçtı. Saçtan. Niye yiyorsun sen? Benim saç tutuyor. Macun saç verir. Ben saç durmuyor, saç durmuyor. Geldi sen. Geldi. Niye indi gelmeye geldin ben kalletimle? 3 sene geldin sen. Ne kadar verdin sen ben? Ne saç tutuyor? Ben böyle danışıram. Danıştın mı danış? Ha. Geldin sen. Çekti mi onu? Çekti lan. Ben böyle danışıram. Bir de yekler bineceğim mi sen benim hayatıma? Niye ben sahmanı sorsam? Saçtı o. Dedi saçtı o. Niye saçtı olman geldi? Gel. Çaytın. Getti bak. Saymamazlık. Saymamazlık elədi. Sən xayiş edirəm. Buyur. Yəni, çox. Bu qədər. Bizə lazım olan şey buydu. Qəbul eləmədi. Mən İsayev Şakir Arif oğluyam. Şəhid İsayev Arif'in atasıyam. Dəfələrlə gəlmişik bura. Mən şəxsən dəfələrlə gəlmişəm. Qəbul edəmir. İndi kadettik gəlmişik, yığışdım kamera. Ne iş normaliyam ki? Sonunuzu kime deyik? Cənab prezident, yüzümüzü sizə qurub, bir şəhər atası kimi. Buyurub, bir il 7 aydın mənim qapımı, məndən başqa da 9 dənə şəhər atası var. Bunlar hansı birimizin qapımızı açıb? Açıb da.